Salam, hörmətli tamaşaçılar. Azərbaycan televiziyasının canlı efirində hədəf analitik informasiya proqramına baxırsınız. Bugün işğaldan azad olunmuş torpaqlarımızda beynəlxalq tədbirlər, konferanslar, forumlar təşkil olunur, mədəniyyət tədbirləri həyata keçirir. Əlbəttə ki, bu bizim üçün bir qürur mənbəyidir. Bu böyük bir faktor, həm də o da faktor ki, bu faktorun özü həmin ərazilərdə Azərbaycan dövlətinin nə qədər ciddi şəkildə bir iradə, siyasi iradə ortalığa qoyduğunu göstərir. Bu mənada Şuşa Qlobal Forumu çox böyük əhəmiyyətə malikdir. Artıq onun ikincisi mədəniyyət paytaxtımızda keçirilir və dünyanın təxminən 50-yə yaxın ölkəsindən media təmsilçiləri qatılıblar bu foruma. Bilirik ki, bugün Prezident İlham Əliyev onların qarşısında çıxış etdi. Həmin jurnalistlərin, media təmsilçilərinin suallarını cavablandırdı. Olduqca maraqlı məsələlər, Azərbaycanın xarici siyasəti ilə bağlı önəmli məqamlar, özəlliklə də Ermənistanla sülh danışıqları ilə bağlı Prezident İlham Əliyevin verdiyi açıqlamalar, beynəlxalq güclərin apardığı mübarizə və bir cümləsi də özəlliklə düşünürəm ki, beynəlxalq dairələrdəki ayrı-ayrı belə deyək, media təmsilçilərinin də, qurumlarının da, siyasətçilərin də, analitiklərin də diqqətini cəlb edəcək. Biz qərblə şərq arasındakı dialogda, eyni zamanda böyük güclər arasındakı, hansı ki bugün ciddi şəkildə qarşıdurmalar var, dialogun yaradılmasında öz rolumuzu oynamağa çalışırıq və bu istiqamətdə səylərimiz olacaq. Azərbaycan geosiyasi mənada artıq çox mühüm əhəmiyyətə malikdir. Beynəlxalq dairələr tərəfindən bu qiymətləndirilir. Ermənistanla sülh sazişi məsələsində 80-90% artıq sənəd razılaşdırılıb kimi fikirləri Prezident İlham Əliyev ifadə etdi. Beynəlxalq proseslər haqqında da Birləşmiş Ştatlarda keçirilən seçkilərlə bağlı suallar da oldu. Bütövlükdə bu tədbirin əhəmiyyəti, orada Prezident İlham Əliyevin dilindən səslənən bəyanatların mahiyyəti haqqında bugün proqramımızda ekspertlərimizin iştirakı ilə müzakirələrimiz olacaq, əziz tamaşaçılar. Beləliklə, qonaqlarımız Əlbala Məhərrəmzadə, İqtisad Elmləri doktoru, professor, eyni zamanda bizim yazarımız, xoş gəlir proqramımıza. Digər yazarımız İki Sahil qəzetinin baş redaktoru, hörmətli jurnalistimiz, əməkdar jurnalist Vüqar Rəhimzadəni də salamlamaq istəyirəm. Xoş gəlmişsiniz. Təşəkkür edirəm. Vüqar müəllim, sizin fikirləriniz bir jurnalist olaraq ilk növbədə yəni maraq doğurur. Biz bilirik ki, sabah biz jurnalistlərin növbəti bayramını qeyd edəcəyik. Mətbuat günüdür, biz bilirik. Ona görə də mən istərdim ki, Əlbala müəllim də etiraz eləmirsə, jurnalistimizlə başlayaq. Media forumu idi. Burada verilən mesajlara biz təbii ki, proqramımız boyu toxunacaq, Vüqar müəllim. Amma sizin genel olaraq, ümumi mənada bu forumun əhəmiyyəti haqqında Azərbaycanın həqiqətlərinin və bu dəfəki forum onu göstərir ki, sadəcə bizim həqiqətlərimiz deyil, dünyada gedən proseslərlə bağlı o mühüm məqamlar ki var, bəzilərinin bilərəkdən və yaxud da bilməyərəkdən gözdən qaçırdığı haqqında danışmadığı məqamlara da bugün dövlətimizin başçısı toxundu verdiyi suallara verilən cavablarında bu mənada genel anlamda sizin fikirlərinizi öyrənmək maraqlı olacaq. Buyurun. Təşəkkür edirəm. Mən əvvəla jurnalistlərin peşə bayramı ilə bağlı məqam, belə deyək ki, madam bu fikir səsləndi. Mən həmkarlarımızı ürəkdən təbrik edirəm. Biz də qoşulur o təbrik. Onlara yaxşı yarazılıq arzulayıram, gözəl günlər arzulayıram və hər zaman pozitiv xəbərlərlə ölkə gündəminə gələn xəbərləri bizə təqdim etsin, ölkə ictimaiyyətinə təqdim etsinlər. Forumla bağlı, forum doğrudan da böyük dünya üçün qlobal mənada ictimaiyyə əhəmiyyət kəsb edən bir ikinci Şuşa Qlobal Media Forumu. Bu, Azərbaycan tarixində, ümumiyyətlə dünya tarixində çox mühüm əhəmiyyət kəsb edən forumlardan biridir. Mən ötən il xatırlayıram, birinci Şuşa Qlobal Media Forumunda mən iştirakçısı da olmuşdum və o forumda müzakirə olunan məsələlər jurnalistlərin sahib baxımından və eyni zamanda jurnalistlərin dünyanın bir çox ölkələrini təmsil etdikləri baxımından hesab edirəm ki, kifayət qədər əhəmiyyətli bir forumudur və bu il sanki o forumun həm jurnalistlərin say tərkibi, həm ölkələrin say tərkibi kifayət qədər genişlənibdir. Bu deməli, forumun reallaşması, forumun həyata keçirilməsi baxımından ölkələrin də maraqları var artıq burada. Forumda cənab prezidentimizin əlbəttə çox geniş və hesab edirəm 4 sahada yaxın jurnalistləri düşündürən və jurnalistləri maraqlandıran suallar çərçivəsində çox təkcə regional deyil və dünyada gedən, ümumiyyətlə, ictimai siyasi proseslərə təsir edən
mühüm məqamlara toxundu və doğrudan da dünyanın iqtisadiyyatı ilə bağlı, sosial həyatı ilə bağlı, siyasi həyatı ilə bağlı, çox ağırlıq belə deyək ki, münaqişəli zonalarla bağlı kifayət qədər ətraflı fikir mübadiləsi aparıldı və düşünürəm ki, ümumiyyətlə bu forum Şuşa şəhərində keçirilməsi özü bir tarix hadisədir. Ümumiyyətlə həm Şuşanın, Azərbaycanın mədəniyyət paytaxtının müasir şəkildə qurulması, müasir şəkildə o jurnalistlərin öz gözləri ilə o Şuşanın müasir şəkildə dünyaya təqdim olunmasını şahid eləyirlər və eyni zamanda forumda dünyanı düşündürən və dünya ictimaiyyətini maraqlandıran böyük mənada o belə deyək ki, münaqişəli məsələlərin həlli ilə bağlı cənab prezidentin fikirlərini, onların belə deyək ki, prezidentimizin fikirlərini öyrənmək çox maraqlı idi. Əlbəttə, cənab prezidentimiz, mən izlədim forumu, demək olar ki, cənab prezidentin sualları, verilən suallara baxdı, dinlədim və o suallar çərçivəsində cavablar mənim üçün çox maraqlı idi. Cənab prezidentimiz çox əhatəli, çox geniş şəkildə ümumiyyətlə regional layihələrlə bağlı, region dövlətlərin qarşılıqlı münasibətlərin tənzimlənməsi baxımından və eyni zamanda region dövlətlə, xüsusilə Azərbaycanın dünya iqtisadi siyasi proseslərinə təsir imkanlarının nədən ibarət olduğu ilə bağlı çox geniş informasiya verdi, geniş məlumat verdi və ədalətli yanaşma əlbəttə ki, müasir çağırışlara beynəlxalq hüquq prinsipləri çərçivəsində yanaşmaq bugün günün tələbidir. Amma təəssüflər olsun ki, forumun mövzusu da məsələ doğrudan da bir çox məqamlarda xatırladaq mövzusunun yalan məlumatların ifşası dezinformasiyaya qarşı mübarizə. Bəli, dezinformasiya çox önəmlidir. Çox bugünkü gündə ümumiyyətlə hər zaman aktual olub bu mövzu, amma bugün xüsusilə aktualdır və gələcək üçün hər zaman bu mövzunun nə qədər münasibətlərin, ümumiyyətlə dövlətlərin qarşılıqlı şəkildə münasibətlərin tənzimlənməsində çox böyük əhəmiyyət kəsb edir. Nə əhəmiyyət kəsb edir? Bax, bu çox önəmli məqamdır, Vüqar müəllim. Burada gəlin jurnalistlərdən, yəni xarici həmkarlarımızın Prezident İlham Əliyevə məhz bu məsələ ilə bağlı bir sualı var idi. Baxaq, millətimizin lideri necə cavablandırıb. Buyurun. Əlbəttə, biz istərdik ki, Azərbaycanda baş verən hadisələr və regionda baş verən hadisələr obyektiv şəkildə işıqlandırılsın. Bu müəyyən dezinformasiya sayəsində obyektiv deyilsə, eybi yoxdur. Ancaq bu məqsəd yönlü şəkildə edilirsə, bu Azərbaycanı diskreditasiya etməyə yönəlibsə, əlbəttə, biz bunu sual veririk ki, bu nədən baş verir? Bu niyə belə olmalıdır? Dediyim kimi, biz bununla bağlı eləyə biləcəyimiz o qədər də çox deyil. Bugün Qarabağda elədiyimiz, apardığımız işlər ola bilsin ki, bu vəziyyəti dəyişə bilər, ancaq vaxt keçdikcə siyasi dairələrdə, qərbdə reallıq daha çox üzə çıxır və Azərbaycanı bərabər tərəfdaş kimi yanaşılır. Bəli, Vüqar müəllim, bu cümlə çox önəmlidir. Əslində, bu bizim həmin o qara dairələr üzərindəki anti-Azərbaycan propagandası aparırlar, parlaq qələbəmizdir. Yəni, nə dedi prezidentimiz? Onu dedi ki, onlar bizə qara yaxmağa çalışdılar, biz işimizlə sübut etdik ki, həqiqət nədir? Tamamilə düzgündür və əlbəttə, müxtəlif dövrlərdə Azərbaycana qarşı ədaləsiz mövqeyin biz dünyanın bir çox gücləri tərəfindən, bir çox təşkilatları tərəfindən və eyni zamanda bir çox ölkələri tərəfindən biz bunları görürük və Azərbaycana qarşı ədaləsiz, qərəzli münasibətin biz şahidliyə eləyirik. Və son dönəmlərdə, əlbəttə son illərdə bunun biz yenidən biz bu hadisələrin biz şahidi olduq və amma Azərbaycan doğrudan da düz yolu ilə, ədalətli yolu ilə və qarşısına qoyduğu bütün hədəflərə nail olmaqla yolunu irəliləyir və bu, əlbəttə, bu qarayaxmalar, bu böhtanlar, bu qərəzli fikirlər Azərbaycanı heç zaman yolundan döndərə bilməz və cənab prezidentimiz də çox geniş şəkildə və açıq şəkildə ifadə elədi ki, biz bunlar əlbəttə bizə bu maneə ola bilməz, bizə bu işlərimizdə əngəl törədə bilməz və bir mənalı şəkildə bizim yolumuz ədalət yoludur, haqq yoludur və bizim yolumuz bütün regionda, bütün dünyada sülhün ədalətli şəkildə bərqərar olmasına yönəlmiş bir yoldur. O baxımdan Azərbaycan bugün dünya siyasətində öz mövqeyini, öz gücünü davamlı şəkildə qorumaqdadır və bu bütün ölkələri düşündürməlidir və dezinformasiyaların yayılmasının qarşısına alınmasının təkcə fərdlər deyil, bütün ölkələr üçün maraqlı olmalılar ki, bu ədalətsiz yanaşmalar aradan qaldırılsın. Bəli.
Amma Əlbal müəllim, dövlətimizin rəhbəri bir cümlədə dedi ki, yəni biz artıq bu bizə qarşı aparılan bu qara kampaniyalara heç fikir vermirik. Yəni biz öz yolumuzla, öz qərarlarımızla, müəyyənləşdirilmiş istiqamətdə dövlətimizin çıxarları, millətimizin çıxarları üçün qərarlarımızı qəbul edib və addımlarımızı atırıq. Özəlliklə bir məqam var idi ki, Azərbaycan geosiyasi mənada həm də bugün bölgənin çox qüdrətli dövlətlərindən birinə çevrilib və dünya siyasətində artıq yeri var. Nə deməkdir bu, Əlbala müəllim? Ümumiyyətlə, qlobal transformasiya dövründə informasiya əvvəlki funksiyasını daşımır. Yəni, yeni bir funksional qiyməti var informasiyanın və bugün keçirilən həmin o qlobal, ikinci qlobal media forumunda bunun tam açıqlaması verildi. Mən hesab edirəm ki, bugün Azərbaycan ümumiyyətlə dünyaya o həmin 44 günlük müharibəmiz zamanı, 2-ci Qarabağ müharibəsi zamanı cənab prezidentin o fake newsların hamısının qarşısına alınmasına göstərdiyi cəhdlər və sonunda onların o fake newsların üzərində qalib gəlməsi və eyni zamanda o fake newsları yəni nə qədər sıradan çıxartaraq biz informasiya müharibəsində Ermənistana qalib gəlməyimiz və yeni bir müharibə formasiyasının yaradılması həmin o siz dediyiniz şərtin açıqlamasıdır. Yəni biz artıq fake newsdan qorxmuruq. Yəni biz fake newsun üzərində yəni sübut edirik ki, bizim mübarizəmiz doğrudur, gerçəkdir və gələcəyə doğru gedərək öz daxili vəsaitlərimizin hesabına biz Qarabağı yenidən bərpa edirik. Eyni zamanda biz müharibə ayrı dövlətlərdə post müharibə sindromunda heç kimdən yardım istəmirik. Öz gücümüzə, öz vəsaitimizə, öz sıralama şəklində, yəni insanlarımızı həmin Qarabağa oradan qaçqın, məcburi köçkün düşmüş insanları geridən qaytarırıq və bunların hamısının açıqlaması da həmin bu media forumda öz əksini tapdı və mən hesab edirəm ki, çox böyük bir hadisədir və eyni zamanda bu həm üzr istəyirəm. Dediniz ki, yəni biz başqa ölkələrdən yardım istəmədən bu məsələləri həyata keçiririk. O cümlədən onlardan biri də mina təmizləmək idi. Prezident İlham Əliyev açıqladı burada. Bəli. Həmin özünə humanitar təşkilatlar deyən mina məsələsində belə deyək, görmüsünüz də Cenevrə ofisinin qarşısında bir böyük belə stulda ucaldıblar ki, ayağı yoxdur. Bu mina terrorunun nəticəsində bütün bunlar. Amma mina təmizləmə məsələsində bizdən 5-10 qat artıq vəsait istəyirlər. Belə bir dünyada yaşayırıq Əli müəllim. Bax, nədir bu? Bu açıqlamanın həm də bir mənəvi mesaj əhəmiyyətidir. Dünyaya verilən mənəvi mesajdır və artıq biz o mesajı verərkən biz qeyd etməliyik ki, bizə 50 ölkədən gələn 150 qonaq öz ölkələrində gedib həmin bu informasiyaları paylaşacaqlar. Çünki belə bir məqam yaranır ki, biz bugün informasiya artıq geografiyasını tanımayan bir struktura çevrilib. Artıq geografiya yoxdur, informasiyanın sərhəti yoxdur, informasiya artıq gedir və çox sürətlə öz düzgün mənbəsinə çata bilir və bu da çox önəmli faktordur və həmin də bu qlobal media forumun nəticəsi olaraq biz yaxın bir günlərdə Azərbaycana qarşı olan mövqelərin daha da düzgün yanaşmasının bəlkə də şahid olacaq. Bəli. Həmçinin çox önəmli məqamlardan biri Ermənistanla normallaşma ilə bağlı verilən açıqlamalar idi. Bəli, 90%-ə bəli, yaxın məsələlər. Onunla əlaqədar, yəni önəmli bir necə deyərlər, proseslər gedir. Bilirik ki, Böyük Britaniyada Avropa siyasi birliyinin toplantısı olmuşdu, zirvə bəli, toplantısı. Orada Ermənistan bu proseslərdən imtina etmişdi. Bəli, Oxford şəhərində. Və bununla əlaqədar, bəli, Oxfordda. Bununla əlaqədar da spekulyativ yanaşmalar var idi Əli müəllim. Amma burada yenə də Azərbaycan öz mövqeyini bir daha ortalığa qoydu ki, daimi olaraq sərt mövqe daşımayaraq biz konstruktiv mövqeyin üzərində, yəni biz hər bir halda sülh sazişinə hazırıq və 90% məsələlər həll olunub və
yaxın zamanda yəqin ki nə qədər Ermənistan öz mövqeyini yenə də sərsizsə də, yəni keçdiz bunun sonuna gəlib çatacaq. Amma eyni zamanda Ermənistanın konstitusiyasında da dəyişiklik olmalıdır. Bəli. Çünki onların bilirsiniz, konstitusiyasında istiqlaliyyət preambula hissəsində dırnaqarası istiqlaliyyət bəyannamələrinə bir istinad var. O nədir o orada hansı məsələlər göstərilib? Dağlıq Qarabağla bu Ermənistanın birliyi məsələsi. Bəli. Bundan imtina olunması, bundan imtina olunmalı da elə deyil əlim əli. Yəqin ki olunacaqdır imtina və bu buna bu proseslər buna da aparır. Yəni gedişat buna gedir və yenə də qeyd etmək istəyirəm ki bu qlobal media forumun nəticəsi olaraq daha da həm Ermənistanda da olan əhaliyə də bir mesaj idi. Eyni zamanda bu dünyada yaşayan ermənilərə də bir mesaj idi ki, yəni daha artıq Azərbaycan həmin Azərbaycan deyil. Yəni bu Şuşada keçirilməsi bunun bir rəmzi mənası varsa da, eyni zamanda da Şuşa Azərbaycanın yəni artıq ikinci diplomatik paytaxtıdır. Şuşa artıq böyük zirvələr keçirilən bir məkandır və oradan da verilən mesajlar hamısı eyni zamanda rəmzi məna da daşıyır və mən hesab edirəm ki, bu gün doğrudan da çox möhtəşəm bir gündür və doğrudan da media işçiləri üçün bir böyük bir hədiyyədir, böyük bir bayramdır və eyni zamanda yaxın bir gələcəkdə yəni biz yeni bir transformasiyaların şahidi olacaq. Bəli. Vüqar müəllim etiraz eləmirsə bir sual da verim Əlbala müəllimə. Burada verilən mesajlardan biri Türk Dövlətləri Təşkilatının gələcəyi ilə bağlı idi həm də. Nə dedi Prezident İlham Əliyev? Bu təşkilatımızı biz daha da gücləndirməliyik. Bəli. Və su ardınca daha bir cümlə işlətdi. Dedi ki, 2021-ci ilin iyun ayının 15-də imzalanmış Şuşa bəyannaməsi ki, qanun qüvvəsindədir, hər iki parlament ratifikasiya edib. Digər Türk dövlətləri üçün də örnək və yaxud da misal bilər, təşkil edə bilər. Əlim, bununla bağlı nə deyə bilərsiniz? Bu çox mühüm bir mesaj idi bütün Türk dünyası üçün. Prezidentimizin o Türk ailəsi abreviaturası, yəni seçkidən sonra bildirməyi ki, bizim gələcəyimiz Türk ailəsindədir və biz gələcəkdə Türk ailəsinin bir üzvüyük və bizim perspektivimiz Türk ailəsi ilə əlaqəlidir. Bu, bunun məntiqi davamıdır da. Yəni, bu, biz artıq başa düşürük ki, yəni çox yaxın bir zamanda biz bir Türk ailəsi olaraq dünyanın çox bir belə kifayət qədər bir hissəsinə, yəni güc hissəsinə çevriləcəyik və eyni zamanda da bizim Türkiyə ilə olan əlaqələrimizin də o transformasiyası o biri dövlətlərə keçsə yaxın zamanda proses gedir, amma onu daha da sürətli istəyirik və o baş versə biz daha da tez o prosesi keçəcəyik. Və bu çox önəmli bir məsələlərdən. Təşəkkür edirəm əlim, əlim. Davam edəcək sizinlə. Vüqar müəllim, bu məsələyə də sizin fikrinizi yəni öyrənmək istərdik. Çünki yəni suallara cavablandırarkən cənab prezident xüsusilə yəni o həmin jurnalistlərlə görüşün əvvəlində bir ifadə işlətdi ki, köhnə dünya düzəni artıq yəni deqradasiya istiqamətində tarixə çevrilir. Bəli. İndi burada və bu o cümləsi də ki, Türk dövlətləri təşkilatı daha da güclənməlidir. Burada bağlılığı, əlaqəni necə görürsünüz və əlbəttə ki, bu məsələlərlə bağlı sizin də fikriniz önəmlidir. Buyurun, Vüqar müəllim. Təşəkkür edirəm, Elnar müəllim. Ümumiyyətlə, bu mövzu Türk dövlətlərinin birliyi, vahid bir... Türk dövlətlərinin. Türk dövlətlərinin birliyi və vahid bir ideya, vahid bir birlik ətrafında öz fəaliyyətlərini qurmaq bugün gündəmdə olan ən aktual məsələlərdən biridir və düşünürəm ki, bundan bağlı kifayət qədər böyük işlər görülübdür və Cənab Prezidentimiz də qeyd elədi ki, bir çox beynəlxalq təşkilatlar var ki, onlar tənəzzülə doğru gedir, amma Türk dövlətləri birliyi bu günləri öz inkişaf dövrünü yaşayır və daha da güclənməsi bizim üçün vacib qarşıda duran hədəflərdən biridir. Bu, əlbəttə, dünyada gedən proseslərin, dünyada gedən iqtisadi, siyasi bir mənzərədə Türk dövlətlərinin rolunun artmasına nə qədər böyük önəm verildiyini sübut eləyir və Azərbaycan və Cənab Prezidentimiz bu birliyin möhkəmlənməsində, bu birliyin daha da, belə deyək ki, yaxşı mənada zirvələr fəth etməsində Azərbaycanın mövqeyi aydın şəkildə ifadə olunmaqdadır və Azərbaycan həqiqətən də bu birliyin ərsəyə gəlməsində, bu birliyin daha da möhkəmlənməsində müstəsna rol malikdir. Azərbaycan hər zaman həm Azərbaycan Respublikası olaraq, həm
Türk dövlətlərinin Azərbaycanda keçirilən zirvə toplantılarının reallaşmasında və bütövlükdə bu proseslərin proqram xarakterli və geniş mənada, daha geniş belə deyək ki, mənada inkişafı ilə bağlı öz töhfələrini verməkdədir. Əlbəttə, artıq son illər biz bunun şahidliyi eləyirik ki, məsələn, Türk dövlətlərinin onların da artıq təşəbbüslərini biz şahid edirik. Bu birlikdə öz töhfələrini verməyə artıq öz təşəbbüslərini biz şahid oluruq. Bu çox önəmlidir və Türk dövlətləri birliyinin gələcək dünya siyasətində rolunu mən hesab edirəm ki, daha yüksək şəkildə özünün görəcəyik, biz bunun rolunu görəcəyik. İstərdim daha detallı gedək, məsələləri müzakirə edək. Cümləyə çox önəmli cümlə işlətdi. Dedi ki, bizim Türkiyə ilə imzaladığımız Şuşa bəyannaməsi həm də bizim müttəfiqlik, yəni ittifaq, müttəfiqlik münasibətlərimizi ehtiva edir və həm də hərbi mənada, dedi. Və daha sonra başqa bir cümlə də işlətdi ki, cənab prezident, bizim yumruğumuz bu güc birliyimiz sayəsində daha möhkəm olacaq. Bəli. Daha ağır olacaq. Bu ifadələr yəni çox necə deyərlər, incə məqamlardır əslində. Yəni belə deyək ki, çox ciddi mesajlar ifadə edir. Bəli, bəli. Bu mesajların mahiyyəti nədir? Çünki yenə təkrar edirəm. Əvvəlki cümləsi ki, dünyada artıq o sistem, beynəlxalq münasibətlər sistemindəki o balanslaşmış bir sistem ki var idi və başqa bir cümləsinə diqqət edin. Şərqlə qərb arasında biz dialoq yaradılmasında təşəbbüskar olacaq, bunu da dedi. Və Türk dövlətləri təşkilatını gücləndirəcək ifadəsi. Bax, bütün bunları bizim üçün necə təhlil edə bilərsiniz? Təşəkkür edirəm və doğrudan da çox aktual, çox vacib mövzulardan biridir və hər zaman gündəmdə olan tək bu gün üçün yox və ötən dövrlərə qısa bir neçə il bundan əvvəlki dönəmlərə baxsaq və doğrudan da bu birliyin, vacibliyin nə qədər əhəmiyyətli olduğunu biz görə bilərik. Uzun illər dünyada Türk dövlətlərinə qarşı ədalətsiz bir münasibət sərgilənib. Bu reallıqdır. Və Türkiyənin özünə qarşı Avropanın bir çox ölkələri tərəfindən kifayət qədər belə deyək ki, ədalətsiz, aqressiv bir yanaşma sərgilənibdir və qeyri-obyektiv beynəlxalq hüquqa zid əməllər törədilməsi və o ölkələrin dövlət başçısı, bir məsələn, Fransanın timsalında deyirəm deyək ki, və ədalətsiz mövqe sərgilənibdir və bu günləri Türkiyə dövləti dünyanın siyasi proseslərinə çox böyük təsir etmə imkanlarına malik olan artıq qüdrətli bir həm iqtisadi gücə, həm siyasi nüfuza malik olan ölkələrdən birinə çevrilibdir. Əlbəttə, bütün Türk dövlətlərinin məqsəd mərabı bundan ibarətdir ki, dünyada siyasi sabitlik davamlı olsun, siyasi sabitlik əbədi olsun və bu möhkəmlənsin. Amma təəssüflər olsun ki, bu günləri bir çox qərb ölkələri, Avropa ölkələri və bir sıra güclər, qüvvələr dünyada balanslı şəkildə mövcud olan siyasətə zərbə vurmaqla məşğuldurlar. Bax, məsələ ilə keçirilən forumun mövzusuna uyğun olaraq deyilən o fikirlər məhz bu Türk dövlətlərinin gələcəkdə daha birliyinin belə deyək ki, real və bizim ona məhkum olduğumuzu sübut edən amillər sırasındadır. Ona görə ki, bunu çox belə, məsələn, Şuşada imzalanmış Türkiyə-Azərbaycan bəyannaməsi və hesab edirəm ki, bu o birliyin ən fundamental sənədlərindən rəsmi hüquqi bazanın formalaşmasında müstəsna rola malik olan bir bəyannamə sadəcə, belə deyək də, ifadə, o cür ifadə olunub. Əslində isə bu həm də bir paktdır. O, çox böyük bir pakt, 100% bir mənalıdır. Bir mənalıdır. Cənab prezident nə dedi? Digər Türk dövlətləri, əlbəttə ki, bütün ölkələr öz siyasətlərində sərbəstdirlər, xarici siyasətlərində və s. Amma bu məsələdə, yəni bir çağırışdır həm də. Bizim, yəni durmadan, gec qalmadan güclərimizi birləşdirməyimiz qurulacaq yeni dünya nizamında hansı yerə malik olacağımızı bəlirləyəcək həm də. Bəli, bir mənalı şəkildə. Ona görə də burada Vüqar müəllim təklif edərdim ki, Prezident İlham Əliyev həmin reallıqlarla bağlı fikir səsləndirmişdi. Baxaq, sonra davam edək. Sizinlə də Əlvan müəllim edək. Yeni milli ideyanın və yaxud da ideyaların nədən asılı, necə olmasından asılı olmayaraq, onlar geopolitik konteksti nəzərə almadan mövcud ola bilməz və bölgədə geosiyasi kontekst dramatik şəkildə dəyişmişdir. Hətta kiminsə təsəvvür etdiyindən daha kəskin dəyişmişdir və hazırda Azərbaycanın Qarabağda qələbəsi yeganə geosiyasi dəyişikliyi deyil. Mən bunu artıq dəfələrlə demişəm və çıxışımın əvvəlində demişəm ki, köhnə alyanslar artıq eroziya məruz qalır, yeni əməkdaşlıq formatları isə
üzə çıxmaqdadır. Mən bu məsələyə daha dərindən vara bilərəm, lakin bu kifayət qədər hamı üçün bəllidir. Biz Cənubi Qafqaz ölkələri haqqında bəhs ediriksə, bu ölkələrin hər birində çox ciddi siyasi və xarici siyasi transformasiyalar baş vermişdir və hətta deyərdim ki, kəskin dəyişikliklərə yaxın bir transformasiya baş vermişdir və bu da Cənubi Qafqazda yeni vəziyyətin üzə çıxması deməkdir və biz bunu dərindən başa düşməliyik. Əlbala müəllim, biz Cənubi Qafqaz bölgəsində yaşayırıq. İllərlə nə demişdik? Qafqaz evi ideyası. Elə Ulu Öndərimizin vaxtında xatırlayırsınız. Bu ideya ortalığa atılmışdı. Azərbaycan hər zaman bunu təşviq etmişdi bu istiqamətdə. Zəruri olan addımların atılmasının vacibiyyəti haqqında mövqe sərgiləmişdi. Amma bugünün reallıqları nədir? Əlbəttə, prezidentimiz dedi ki, əlbəttə, biz yəni bölgədə hər zaman sülhün sabitliyin olmasında maraqlıyıq. Amma müəyyən bir reallıqlar da var ki, bizdən asıl deyil. 30 il Ermənistan nə etdi və digər faktorlar, əlməm söz sizdədir. Tamamilə doğrudur, amma bunun arxasında bizim iqtisadi faktorlarımız da çox önəmli faktorlardır. Eyni zamanda mən qeyd etmək istəyirəm ki, bu il məsələn 6 ay ərzində bizim ümumdaxili məhsulumuz 60 milyardı çatmışdı. O da təqribən ümumilikdə 4,5%-ə yaxın artım müşahidə olunur və bu faktorlar özləri hamısı bizim bu cür möhkəm dayanmağa və dürüst addımlar atmağa imkan yaradır. Mən eyni zamanda qeyd etmək istəyirəm ki, həmin bu siyasi iqtisadiyyat önəmli faktorlardan biridir və iqtisadiyyat mütləq şəkildə öz mövcudluğunu bildirməlidir bütün funksiyalarda. Bir öncə prezident də onu göstərdi ki, biz öz gücümüzə, öz siyasi təşəbbüsümüzlə, yəni bütün bu halları hər dəfə yerinə yetiririk və bunların da arxasında böyük bir görülən işlər durub, yəni infrastruktur layihələr durub. Yəni, Azərbaycan bugün dünyada dənizə çıxışı olmayaraq böyük bir xab yaratıb, həmin o xabın deyək ki, iştirakçısı olaraq, yəni bütün infrastrukturumuz bizim təqribən bu gün mən müşahidə edirəm həmin o çıxışdan deməli açıq dənizlərə deməli açıq dənizlərə çıxışlarımız məsələn bizim o həmin o deyək dəmir yolumuzdan Bakı-Tbilisi-Karsdan 1 milyon tondan 5 milyon ton çıxartmışıq. Ya bunlar hamısı bütün o gələcəkdə 30-cu ilə qədər biz daşınma yükümüzü 30 milyon tona yaxınlaşdıra bilirik və bunlar hamısı çox önəmli faktorlardır. Bunların da hamısının üzərində artıq Azərbaycan nəinki Türk dünyasında, dünyaya maraqlı bir dövlətə çevrilib. Key state deyirlər. Key state, əvət, həmin o qaydadadır və onun da deməli açıqlaması ondan ibarətdir ki, təbii ki, biz eyni zamanda o dediyimiz Qafqaz evindən də biz münasibətləri saxladıq, qoruduq. Biz İranla da münasibətləri qoruduq, Rusiya ilə də qoruduq. Yəni, bütün qonşularımızla normal münasibətlər yaratdıq. Amma istiqamətimiz artıq Türk ailəsinədir və Türk birliyinədir. Və bu da normal bir yanaşmadır. Yəni, gələcək üçün necə ki, Avropada belə bir şeylər baş verirdi, Türk ailəsində də eyni davamlı şəkildə o proses davam edəcək. Bəli. Madəm ki, yəni iqtisadi münasibətlərdən danışdınız, burada Azərbaycanın Avropanın enerji təhlükəsizliyindəki oynadığı rola da toxundu və dedi ki, bəziləri dedilər ki, Azərbaycanda neft yoxdur, qaz yoxdur kifayət qədər, amma reallıqlar tamamilə başqa məsələləri ortalığa qoydu. Şanxay Əməkdaşlıq Təşkilatı, Asiya enerji təchizatında Azərbaycanın rolu danılmaz. Danışacaqsınız. Həm də COP29-a hazırlıq məsələlərimizlə əlaqədar danışdı prezident. Bəli, orada da kifayət qədər maraqlı rəqəmlər eşitdik biz oradan. Yəni kifayət qədər ciddi bir tədbirdir və bu gün dünyada iqlimin dəyişilməsi üçün Azərbaycanın belə bir böyük funksional rolu olması da yəni bizim üçün qürur verici bir haldır. Qeyd etmək istəyirəm ki, prezidentimizin əsas tövsiyələrindən biri odur ki, karbogen istehsalçılarının da bu həmin iqlimin dəyişilməsinə
ayrılan pulların maliyyə vəsaitlərinin ayrılmasında iştirak etməsidir və qeyd etmək istəyirəm ki, yəni 5 trilyona yaxın karbogen istehsalçıları, yəni bu 2022-ci ildə yəni demə ümumilikdə pul qazanıblarsa, təqribən iqlimin qlobal iqlimin yardımına ayırdıqları pul 12 milyarda yaxın olub. Bu da təqribən 0,3%-ə bərabər bir rəqəmdir və prezidentimizin təklifi odur ki, həmin o qlobal karbogen istehsalçıları, neft istehsalçıları, qaz istehsalçıları bu prosesə qoşulsunlar və dünyanın iqliminin dəyişilməsində qlobal bir rol oynasınlar. Və bu da çox möhtəşəm bir projedir və gələcəkdə, çox yaxın bir gələcəkdə o proje həyata keçsə, Azərbaycan və Cənab Prezident onun bir müəllifinə çevriləcək və çox böyük bir, inşallah böyük bir əhatə olunan və dünyanın xilas edilməsinə yönəlilən bir projelərin şahidi olacaq. Bəli, yəni orada bir ifadəsi də diqqətlərdən əlbəttə ki, qaçmadı. Biz sadəcə təşkilatçı deyilik. Bəli. Biz həm də təkliflərimizlə çağırışlar edirik. Bəli. Bu nə deməkdir Əlməli? Yəni biz tək təşkilatla məşğul deyilik. Yəni biz həm orada iştirak edirik, həm həmin o qlobal iqlimdə maliyyə vəsaiti də ayırmağa hazırıq. Və eyni zamanda da yaşıl enerjinin, yəni ona baxmayaraq ki, bugün biz həmin o karbogen fəaliyyəti ilə məşğuluqsa da, biz yaşıl enerjinin bərpası ilə daha da çox maraqlıyıq və o sahədə də kifayət qədər investisiya yatırırıq və yatırmaqda davam edirik. Ümumiyyətlə, yaşıl Qarabağ, yaşıl zonaya çeviririk və bunlar hamısı dünyaya verilən mesajlardır ki, Azərbaycan yaxın bir perspektivdə dünyanın çox gözəl bir strukturlarına çevrilir. Təşəkkür edirəm, Əlbala müəllim. Digər qonağımız bizə qoşuldu. Deməli, Mübariz Məmmədli siyasi şərhçi. Xoş gəlib proqramımıza. Mübariz müəllim, madəm ki, gəldiniz, elə gəlin sizdən də soruşaq. Bu qlobal forumda ən mühüm məqamlardan biri də beynəlxalq siyasətlə bağlı, dünyada gedən proseslərlə əlaqədar, xüsusilə Birləşmiş Ştatlarda seçkilər məsələləri, yenə də Prezident İlham Əliyevə bununla bağlı suallar verildi. Və bu sualların verilməsinin özü və onların məzmunu həm də onu göstərirdi ki, artıq Azərbaycan qlobal miqyasda, o Əlbala müəllim dediyi kimi, key state, yəni açar ölkə mənasında nə qədər önəmə malikdir. Bax, bu məqamları istərdi ki, bizim tamaşaçılarımız üçün siz təhlil edəsiniz. Buyurun. Mən də qoşularaq verilişdə oxucuları təbrik eləmək istəyirəm. İştirak eləyənləri, bizim tamaşaçıları bugün mətbuat günü ilə bağlı olan tədbirlərlə, bugünkü möhtəşəm bir tədbirlə, Cənab Prezidentin iştirakı ilə keçirilən bir tədbirdə qonaqların, xarici qonaqların və bizim öz mütəxəssislərimizin iştirakı ilə keçirilən tədbir bir daha vurğuladı ki, Azərbaycan iri addımlarla həqiqətən öz məqsədinə doğru gedir və Azərbaycan dünyada sadəcə bir imic qazanmaq xatirinə deyil, dünyada həm özünün, həm yaxın qonşularının, həm Cənubi Qafqazın, həm yaşadığımız planetin, həm də əzilməkdə olan xalqların, Azərbaycandan çox-çox uzaqlarda olan Avropanın mərkəzi ölkələrindən 17-20 min kilometrlərlə uzaqda olan əzilən xalqların müdafiəsinə qalxmış bir ölkə kimi özünü təsbit və təsdiq edir. Bu baxımdan doğrudan da böyük bir gözləntilər gözləyir və bu... Onu da mən, Prezident İlham Əliyev açıq şəkildə deyir, biz şəkildə sizin yanınızda olacaq, haqq işinizdə bildirdik. Bu yaxınlarda dünən işini başa vurmuş, dünən yox, sırağa gün işini başa vurmuş Fransa, daha doğrusu Yeni Kaledoniyanın, o dəniz aşırı ölkələrin nümayəndələrinin iştirakı ilə keçirilən tədbirdə onlar bir daha vurğuladılar ki, biz Azərbaycanda elə bir qüvvə, bu tədbirlərdə, keçirilən tədbirlərdə qüvvə alırıq, amma bütün bunları qayıdıb öz ölkəmizdə davam etdirəcəyik. Yəni, biz haqq işini öyrənirik, haqq işi üzrəndə mübarizəni aparmağı öyrənirik Azərbaycandan. Mən bir məqamı, bir faktı istəyirəm yadımıza salaq. Bu mətbuatla bağlıdır. Bilirsiniz, çox gözə külüfürmələr olub. Yadınıza gəlir, 20-ci ildə 44 günlük müharibə vaxtı,
Gəncə ilə Bərdənin bombalanmağında gecə yarısı bizim dinc əhalinin məhv olduğu bir vaxtda, o zaman mən bizim əməkdaşlardan və bizim dostlarımızdan Azərbaycanın Fransa səfirliyində işləyən, çalışan bizim əməkdaşlarımızdan, qardaşlarımızdan xahiş elədim ki, orada mərkəzi qəzetlərin, Le Monde qəzeti məsələn bu qədər ki canfəşanlıq eləyir, orada bu hadisə ilə bağlı hər hansı bir yazı getsə göndərin, mənə də göndər. Təsəvvür edin, Le Monde və digərləri də sustular. Gəncədə baş verən hadisə, Bərdədə baş verən, Tərtərdə baş verən hadisələrə, Füzulidə baş verən hadisələrə sustular, dinc əhalinin qırılmağı ilə bağlı. Amma deməli, Fransa hökuməti həmin mətbuatın köməyi ilə nəinki oxucularını, nəinki vətəndaşlarını, bütün dünyanı manipulyasiya elədi. Amma yadınızdadırsa, yenə də Qarabağ erməniləri buranı öz xoşu ilə tərk edib gedəndə hayküyü qaldırmışdılar ki, həmin mətbuat orqanları, həmin kütləvi informasiya vasitələri bütün dünyaya car çəkdilər ki, erməniləri buradan qovurlar. Bəs digərləri güya nə yazdılar? Digərləri yəni, yazılanda, indi jurnalistsiz, Vüqar müəllim daha yaxşı təsdiq edə bilər. Digərləri yazdılar ki, Azərbaycanın dediyinə görə Gəncə bombalanıb. Bu ifadə nə deməkdir? Siz bilirsiniz nədir? Yəni, biz bunu təsdiq edəmirik. Azərbaycan belə deyir. Biz xarici medianı oxuyurduq. Bilirsiniz. Budur bunların mahiyyəti. Bax, bu tədbirlərin əhəmiyyəti çox böyükdür. Bu, bir günün, bir saatin, bir zamanın tədbiri deyil. Bunlar dərsliklərə düşəcək. Bunlar tarixə düşəcək. Artıq düşüb. Artıq da salınır dərsliklərə. Və bu adamların yaddaşlarında qalacaq. Burada iştirak edənlər. Və bunlar onu danışırlar. Bu ölkənin nəinki imic, mən yenə də elə lapdan demirəm, tək imicə bağlı deyil bu məsələ. Bu məsələ haqq işidir, bu məsələ ədalət işidir və Azərbaycan xalqı, Azərbaycan dövləti ilə bir yerdə haqqın nəinki öz ərazisində bütün dünyada bərqərar olması üçün çalışır. Bax, böyük nəticə gözləntilər budur. Prezident İlham Əliyev dedi ki, Fransa çalışır ki, canfəşanlıq edir ki, bölgəyə girsin. Amma bu cümlə çox önəmli idi. Həm də bizim icazəmiz olmadan, faktdır bu, bizim icazəmiz olmadan, bizim iradəmizə zid, nəinki Fransa, heç bir ölkə bu Qafqazda hərəkət edə bilməz, elə deyilmi? Bu idi, həmin bəyanatın mənası həm də bu idi. Əlbəttə, Azərbaycanın bu artan gücü, Azərbaycanın qüdrəti, Azərbaycanın dünya iqtisadi siyasi proseslərinə təsir imkanlarının məhz böyük göstəricisidir. Azərbaycan bu günləri elə məhz Avropanın enerji təchizatında oynadığı rol əvəzsizdir və bu misli olmayan bir hadisədir və Azərbaycanın bu rol təkcə Avropa üçün deyil, dünya ümumiyyətlə iqtisadi həyatı üçün kifayət qədər önəmlidir. Azərbaycan bu günləri regionda söz sahibi olan, regionda siyasi tamam tarazlığı balanslı şəkildə qoruyan bir ölkədir. Təkcə regionda deyil, ətraf ölkələrdə də məhz Azərbaycanın rolu danılmazdır. Və mən çox üzr istəyirəm, Mübariz müəllimin bir fikrini əlavə eləmək istəyirəm. Bu günləri çox təəssüflər olsun ki, dünyanın aparıcı media orqanları bir əksər məqamlarda, bütün məqamlarda demək olar ki, bir siyasi alət rolunu oynayır. Bir çox gücləri, bir çox qüvvələrin əlində alət rolunu oynayır. Hansı dövlətlərə qarşı qərəz, hansı dövlətlərə qarşı ədalətsiz mövqe sərgiləyirlər. Bu çox dəhşətli və təhlükəli bir məsələdir və həm də təəssüf doğuran bir məsələdir. Təəssüflər olsun ki, bax bu dünyanın bir çox, məsələn, Amerikanın üzündə New York Times qəzetində özü olsun, yaxud da deyək ki, CNN televiziya, bir çox, yəni aparıcı media qurumları bu günləri bir çox güclərin əlində bir vasitədir, alətdir, bir çox informasiya. Əlbəttə ki, bir çox ölkələrə qarşı ədalətsiz mövqe sərgiləməyə ilə məşğuldurlar və təəssüflər olsun ki, bir çox ölkələrdə, bir çox məqamlarda bax bununla rastlaşırlar, üzləşirlər. Məhz bugünkü keçirilən bu ikinci qlobal Şuşa media forumunda məhz əsas mövzu etibarilə, mahiyyət etibarilə bax, bu proseslərin aradan qaldırılması, bu ziyanlı, bu təhlükəli tendensiyanın aradan qaldırılmasına yönəlmiş bir böyük bir tədbiridir. Bəli. Əlbəttə müəllim, yəni burada bir həm də digər bir məqam da var idi ki, yəni biz bax, hər zaman dövlətimizin lideri nə deyib, milli maraqlarımız öndədir, millətimizin maraqları, yəni Həsənin, Məmmədin, Əlinin, Fatmanın maraqları öndədir, xalqımızın maraqları öndədir. Bəli. Bunu ifadə edib və bugünkü tədbirdə də bir cümləsi daha bir önəmli məqam var idi. Avropalılar bizdən qazın artırılmasını istəyirlər.
Amma buna investisiya yatırmaq istəmirlər. Yatırmaq istəmirlər. Nə deməkdir bu oyun, əlim-əlim, ixtisası kimi? Bu o deməkdir ki, yəni, bizim investisiya mühitimiz də çox gözəldir və indi bundan sonra da yəni, biz Şanxay Əməkdaşlıq Təşkilatında da gördük bu münasibəti. Biz Asiya İqtisadi Forumlarında gördük, Avrasiya İqtisadi Forumunda gördük bu münasibəti. Artıq istəmirdilər, amma fikirlər var ki, yəni investisiyalar yatırılacaq. Təşəkkür edirəm. Əlibala Məhərrəmzadə, İqtisad Elmləri Doktoru, Profesor bizim yazıçımız. Çox sağ olun, Əlibala müəllim, gəldiniz verilişimizə. Həmçinin jurnalistimiz, əməkdar jurnalistimiz, İki Sahil qəzetinin baş redaktoru Vüqar Rəhimzadəyə də təşəkkür edirəm və siyasi şərhçi, şərhçimiz Mübariz Məmmədiyə də təşəkkür edirəm. Çox sağ olun, gəldiniz, maraqlı fikirlərinizi bizimlə və tamaşaçılarımızla bölüşdünüz. Çox sağ olun. Əziz tamaşaçılar, bugünkü forum həm də onu göstərdi ki, Azərbaycan beynəlxalq münasibətlər sistemində formalaşmaqda olan yeni dünya düzənində nəinki iştirakçı olacaq. Bu, ölkəmizin bir aktor kimi də özünün gücünü ortalığa qoyması mənasına gəlir. Prezident İlham Əliyevin bəyanatlarına verdiyi, həmin jurnalistlərin suallarına verdiyi cavablara diqqətlə baxan və analiz edənlər yaxşı başa düşdülər ki, artıq bu dünya düzənində Azərbaycanın atdığı addımlar key state, yəni açar ölkə olmağımız mənasına gəlir. Bizim iradəmiz, millətimizin, dövlətimizin iradəsi olmadan artıq dünyada belə bir sıra məsələlər çözülə bilməz. Ona görə də Prezident İlham Əliyevin verdiyi mesajlarda ailəmiz Türk ailəsidir, Türk Dövlətləri Təşkilatı bundan sonra daha da güclənməlidir və dünya düzənində bu təşkilatın rolu o zaman daha da güclü olacaq ki, həmin o yumruq, həmin o dəmir yumruq, həmin dəmir yumruq ətrafında bütün Türk dövlətləri vahid şəkildə birləşib milli çıxarlarımız, Türk çıxarları üçün çalışacaqlar ki, bu da düşünürük ki, gələcəkdə beynəlxalq münasibətlər sistemində mühüm bir faktora çevriləcək. Beləliklə, proqramımızı yekunlaşdırırıq. Sağ olun, gecəniz xeyrə qalsın.